Salam mənim evin kanalının dəyərli izləyicilərim. Sizi yeni yasamalda üç otaqlı gözəl bir mənzillə tanış edəcəm. Dəyərli izləyicilərimiz video keçməzdən öncə xahiş olunur videonun sağ küncündə yerləşən kanalın abunə ol düyməsini basaraq həm bizə dəstək ola bilərsiniz, həm də satışda olan mənzillərdən daim xəbərdar ola bilərsiniz. Bura mənzilimizin gördüyünüz kimi hol hissəsidir. Mənzil əla təmirlidir. Düz yeni yasamalı mərkəzində yerləşir. Sağda geniş prixoj mebeli yığılıb. Mənzilimiz əla təmirlidir. Üst otaqdan ibarətdir. Sahəsi 130 kvadrat metrdir. Girişdə solda mənzilimizin əlavə bir klalovkası var. Mənzil yeni yasamalın düz mərkəzində yeni açılmış Bravo Marketin yanında 17 mərtəbəli binanın, tam yaşayışlı binanın 16-cı mərtəbəsində yerləşir. Mənzildə sanuzel ayrıdır, hamam tuvalet ayrıdır, sahəsi 130 kvadrat metrdir. Gördüyünüz kimi əla təmirli bir mənzildir. Mənzil münasib qiymətə satılır. Yüksək keyfiyyətlə təmir olunmuş bir mənzildir. Mənzildə istilik sistemi kombidir, döşəmə parkettir. Dəyərli izləyicilərimiz videomuzu sona kimi izləməyi unutmayın. Burada mənzilimizin geniş hamamı yerləşir. Döşəməsi istipoldur və genişdir. Hamam tuvalet ayrıdır. Əlavə bir kladovkası da var. Kladovkanı istənilən müştərilər, yəni ayrıca tuvalet də etmək mümkündür və yaxud hamam edə bilərsiniz. Ancaq ehtiyac yoxdur. Yəni hamam tuvalet ayrıdır. İndi sizə mənzilin digər otaqları ilə tanış edəcəm. Burada mənzilimizin geniş bir yataq otağı yerləşir. Döşəmə parkettir. Gördüyünüz kimi otağın ölçüsü çox genişdir. Əla təmirlidir, yüksək zövqlə təmir olunmuş mənzildir. Gün düşən mənzildir. Sizi panorama ilə tanış edəcəm. Düz yeni yasamalı mərkəzinə baxır, Bravo Marketə baxır. İndi isə sizə mənzilin digər otaqları ilə tanış edəcəm. Dəyərli izləyicilərimiz, mənzil yeni yasamalın düz mərkəzində yerləşir. Əsəd Əhmədov küçəsində 17 mərtəbəli binanın 16-cı mərtəbəsində. Sahəsi 130 kvadrat metrdir. Mənzilin başlanğıc qiyməti 145 min manatdır. Burada mənzilimizin növbəti yataq otağı yerləşir. Geniş ölçüyə malik yataq otağıdır. Otaqlar hamısı genişdir. Gen bol evdir. Burada mənzilimizin geniş bir zalı yerləşir dəyərli izləyicilərimiz. Çox böyük bir kvadrat geniş zalı var gördüyünüz kimi. Təmiri əla vəziyyətdədir. Döşəmə parkettir. Öz üçün təmir olunmuş bir mənzildir. Yəni ev sahibi də çox gözəl münasib qiymətə satır. Dəyərindən demək olar ki, aşağı qiymətə verilir. Yəni, yeni yasamalda belə mənzillərin qiyməti 155-160 min manatdır. Mənzilimizin zaldan balkona çıxışı var. Belə dəyərli izləyicilərimiz, ətraflı suallarla bağlı aşağıda göstərilən nömrələrlə əlaqə saxlayın. Sizə daha mənzil haqqında daha dolğun məlumat verə bilərik. İndi isə sizi mənzilin mətbəxi ilə tanış edəcəm. Bu da mənzilimizin geniş, böyük bir ölçüyə malik mətbəxi yerləşir. Gördüyünüz kimi geniş mətbəxi var, səliqəli mətbəxi var. Mənzilə bəzi əşyalar qiymətə daxildir. Mənzilin mətbəxdən balkona çıxışı var. Mənzildə istilik sistemi kombidir. Həmçinin əlavə olaraq qızdırıcı aristonda quraşdırılıb. Geniş balkonu var. Bütün mənzilin dairəvi olaraq əhatə etir gördüyünüz kimi. Əla proyekti var mənzilin. Baxışı panoraması gözəldir. Bütün otaqlara gün düşür. Düz mərkəzdə yerləşir. Kanalımıza abunə olmağı unutmayın dəyərli izləyicilər. Siz də mənzilinizin satışını həyata keçirmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda mənzilinizin satışını həyata keçirə bilərik. Dəyərli izləyicilər, ətraflı məlumat üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlayın.